Azərsüd, Evita Gözəllik Mərkəzi, Diablonun baş sponsorluğu, Biolayan Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobilyanın sponsorluğu ilə Şəfalı Həyat başladı. Xoş gördük mənim əzizlərim. Yenə də hər bazar günü olduğu kimi Şəfalı Həyat sizinlədir. Bugün də maraqlı söhbətlər, gözəl ifalar, faydalı məsləhətlərim sizinlə olacaq. Nəzərinizə çatdırım ki, bugün hədiyyələr də sizi gözləyir. Odur ki, diqqətiniz bizdə olsun. Verilişin sonuna kimi diqqətlə bizi izləyin. Görün nələr bugün olacaq. İndi isə istəyirəm bizim bugünkü qonaqları təqdim edim. Çünki çox maraqlı, hər xanıma maraqlı mövzuya toxunacaq və təbii ki, bugün çox sevdiyim bir xanımın gözəl ifasından verilişimiz davam edəcək. Bugün bizim studiyamızın qonağı Face metodikasının müəllifi və eyni zamanda təbii cavanlaşma üsulunun həm eksperti, həm özü də onun mütəxəssisi. Bugün Nurlana xanım Miyabi studiyamızın qonağıdır. Xoş gördün Nurlana xanım. Çox şadam sizi bugün görməyə. Maraqlı söhbətlərimiz olacaq. Əyləşin, növbəti qonaqları da təqdim edim. Təşəkkür edirəm. Çox sağ olun. Odur ki, diqqətiniz bizdə olsun. Digər bir gözəl, bir maraqlı qonağımızı da dəvət etmək istəyirəm. Hər xanım üzünə baxanda təbii ki, zövq alır. Bəs bədən də burada çox önəmlidir. Elə bədənlə də bağlı bugün studiyamızın qonağı yoga və pilates üzrə mütəxəssis Maral xanım Əhmədzadədir. Xoş gördük Maral xanım. Dəvətiniz üçün çox sağ olun, təşəkkür edirəm. Ümid edirəm ki, bugünkü verilişimiz bu güllər kimi gözəl, ətirli və təravətli keçəcək. Çox sağ olun, çox sağ olun Maral xanım, çox məmnun oldum. Baxmayaraq ki, ad günüm keçib, amma hələm də hədiyyələri qəbul edirəm. Təşəkkür edirəm Maral xanım. Əyləşin, maraqlı söhbətlərimiz olacaq. Mən istəyirəm növbəti gözəl bir qonağımızı təqdim etmək. Özü də gözəl, səsi də gözəl, xanım, xatın, Azərbaycanın belə deyək də tanınmış, eyni zamanda əməkdar artisti, mənim sevimlim, dostum, əzim. Hətta onu vurğulamaq istəyirəm ki, onun gözəl bir ifası anşlaq etmiş, deyim ki, bütün trendlərə düşmüş. Hətta onu da vurğulayacağım ki, mən o xanımın o musiqisindən səhərimi, hər gün o səhərimi o musiqi ilə açıram. İstəyirəm təqdim edim, yəqin ki, bildiniz, Gülüstan xanım Əliyeva bugün studiyamızın qonağı, mənim əzizim, canım, dəyərim. Xoş gördük səni. Ay Allah, can. Ad gününü təbrik etməmişdim. Ona görə bugün istədim ki, elə fürsətdən istifadə edeyim. Bugün səni təbrik edim. Bu da kiçik bir hədiyyədir sizin üçün. Nəzər çəkirdim Gülüstan xanım, çox sağ olun. Bugün onun tamaşası var, amma ona baxmayaraq bugün gəldi ki, Şafı xanım, mən sizi gələcəm. Mən sizi qıra bilməzdim. Sizin ən böyük hədiyyəviz sizin gözəl ifanızdır. Və onu da bilirsiniz ki, mənim ailəm sizi xüsusi sevir. Sizin o ifalarınızı çox sevirik. Çox təşəkkür edirəm. İndi də keçək sizin gözəl ifalarınıza. Məmnuniyyətlə. Çox sağ olun hədiyyələrinizə görə. Sevəni olmalı, dəli kimi sevəni, arada küsüb inciyəni, olmalı adamın, olmalı adamın. Sayanı olmalı, qiymətini biləni, özünə baş tacı edəni, olmalı adamın, olmalı adamın. Narın yağış hatta gəl ıslanaq, bir alışaq, bir odlanaq deyəni. Mələk olaq göydə qanatlanaq, gəl pərvazlanaq deyəni olmalı. Yadına salanı, axtaranı, halını yoxlayanı, olmalı adamın yanına qaçanı, kefini açanı, yanında qalanı, olmalı adamın. Yadına salanı, axtaranı, halını yoxlayanı, olmalı adamın yanına qaçanı, kefini açanı, yanında qalanı, olmalı adamın. Biləni olmalı, dərdini biləni, oturub gözəl dinləyəni olmalı, olmalı adamın. Təbibi olmalı, ürəyinin həkimi, əli ilə göz yaşın siləni olmalı, olmalı adamın. Narın yağış hatta gəl ıslanaq, bir alışaq, bir odlanaq deyəni. Mələk olaq göydə qanatlanaq,
danışanı, yanında qalanı olmalı adamın. Bir daha qonaqlarımıza təşəkkür etmək istəyirəm. Təşəkkür edirəm ki, bugün maraqlı söhbətlərimizlə bizi inəsiz və keçid almaq istəyirəm. Ən önəmli bizim hər xanıma, hər insana ən önəmli və vacib mövzu. Hamı cavan qalmaq istəyir. Hamı belə deyək də, qocalığı mən hər zaman deyirəm, qocalığın qarşısını almaq olmur, amma cavanlığı uzun müddətli saxlamaq olur və bunun üçün də təbii. Bugün bizim studiyamızın mütəxəssisləri var. Bir daha vurğulamaq istəyirəm. Nurlanla xanım Miyabi, Babyface metodikasının həm müəllifidir, həm də özü onu bütün gözəl xanımların üzərində hər zaman istifadə edir və hər kəs də məmnun olur və mənim əzizim bizim gözəlimiz Maral xanım, o da xanımların bədənini və daxili dünyasını bərpa edir, harmoniya yaradır və bu da çox önəmli bir məqamdır. Nurlan xanım, istəyərdim sizdən başlayaq. Şəfa xanım, çox təşəkkür edirəm bugünkü dəvətiniz üçün. Çox xoş oldu sizin verilişdə təkrarən iştirak eləmək. Tamamilə düz vurğuladınız. İndi son 2 ildə tendensiya daha çox təbiiliyə doğru gedir. Ümumiyyətlə xanımlar daha çox əgər artıq, yenə vurğuluyorum, artıq dərəcədə filler varsa yanaqlarında ya dodaqlarında aşırı dərəcədə dolğu varsa, artıq onu xaric etmək istəyirlər. Çünki bizdə də müraciətlərdə görürük ki, daha çox üzün konturlarının kiçilməsi, yəni üzün qabaritlərinin azaldılması. Çünki son bir 10 ilə öncəyə baxsaq, görərik ki, hər bir şeyin əndazəsindən çıxılmışdı. Daha çox böyük qabaritlərə doğru gedirdilər. İstər bədən şəkilləndirmədə, istər üz konturlarında, ümumiyyətlə bütün bölgələrdə, nahiyələrdə, üzdə olan nahiyələrdə daha çox, belə deyim, şişirdilmiş bir formaya üstünlük verirdilərsə, son 3 ildə bu tam əksini göstərir və insanlar təbiiliyə çox meyillidirlər. Və mən hesab edirəm ki, bu düzgün yoldur. Ona görə ki, ilk növbədə dəbdə olanı deyil, sağlam olanı seçmək lazımdır. Bu çox mühümdür. Çox gözəl vurğuladı Nurlan xanım. Məhz sağlam olanı. Düzdür, dəbdə çox şey ola bilər. Amma burada nə dərəcədə sizin sağlamlığınıza təsir olacaq, o hələn bəlli deyil. Bəli, bəlli deyil və illər öncə göstərir ki, bəzi kosmetoloji prosedurlar, çəkinmədən onları söyləyə bilərik, smas lifting kimi, karbon peeling kimi bir neçə belə prosedurlar bugünkü gündə öz fəsadını artıq göstərir və bunu dünya pressası yazır, göstərir və vaxtında bunları mən sadalayırdım əslində Şəfa xanım Instagram səhifəmdə ki, bu prosedurlardan uzaq durun. Onlardan biri də fransız askısıdır. Buradan xanımlara deyirəm ki, etməsinlər bu prosedurları. Daha çox sərmayəni hüceyrələrin daha çox aktiv çalışmasına kömək eləyən prosedurlara qoysunlar. Yəni üzlərinə düzgün qulluq eləsinlər və savadlı yanaşsınlar. Hər bir şey ki, dəbdədir, onu etmək olmaz. İlk öncə üzün proporsiyalarına siz baxmalısınız ki, ümumiyyətlə bu üz, əgər sizin üzünüz çox incədirsə, zərifdirsə, orada çox böyük dodaqlara yer yoxdur. Ya əksinə, üzünüz həddindən artıq arıqdırsa, orada çox belə böyük almacıqlar da yaxşı görsənmir. Onun hər bir şeyinin proporsiyasını düzgün seçmək lazımdır. Mən bir şey deyərdim, ümumiyyətlə mən hər zaman təbiiliyə üstünlük verirəm və hər zaman deyirəm ki, insanın olduğunu insan qorumalıdır, çalışmalıdır ki, olduğunu kodeks etsin. Nəinki o kimsə kiməsə bənzəyir, kimsə nələrdənsə edir. Mən hər zaman təbii yollara üstünlük verirəm və ona görə bugün elə Nurlan xanımı efirimizə dəvət etdim ki, bizim gözəl xanımlarımıza düzgün və faydalı məsləhətlərinizi verəsiniz və istəyərdim Maral xanım da burada bir müdaxilə eləsin. Çünki Maral xanım da xanımlarla çalışır və bir çox xanımları gözəlləşdirirsiniz, bədən formalarını şəkillendirirsiniz təbii yolla. Çox sağ olun Şəfa xanım. Nurlan xanımın fikri ilə mən tam razıyam, düzdür. Amma bir şey deyim ki, insan xarici görünüşü nə qədər gözəl olursa, onun əgər daxili
yorğunluğu, gərginliyi varsa, o onun heç vaxt simasına yansımayacaq. Yəni o içəridən onun problemi var. Ona görə də onun simasında o gərginlik biruzə verəcəkdir. Ona görə də birinci növbədə biz daxilən ruhumuzla, necə deyim, bədənimizlə, hərəkətimizlə özümüzü gözəlləşdirməliyik ki, o gözəlliyimiz də bizim simamıza vursun. Maraq xanım, yeri gəlmişkən, amma burada əyləşən hər xanımın gözündə bir parıltı var. Mən hər zaman deyirəm, özünüzü diaqnostika etmək istəyirsinizsə, bir xanımlar, baxmaq istəyirsiniz, hormonal fonunuz necədir, qan dövranınız necədir, bir güzgüdə, bir gözlərinizin o parıltısına baxın. Əgər gözdə parıltı varsa, təbii ki, o qan dövranı da gözəldir, insan da içində cavan hiss edir. Aha, bəli, bəli. Biz yoga ilə bunu bacara bilirik. Sinir sistemini sakitləşdiririk, qan dövranı yaxşılaşdırırıq. Yəni, daxili balansı tənzimləyirik. Yoga vasitəsilə, hərəkətlərlə, zehnimizlə, nəfəsimizlə bir harmoniya yaradırıq. Bu da insanın simasına yansıyır. Necə bir metodikadır? Mən istəyərdim onun haqqında daha dərin danışasınız. Çünki yoga terapiya, mən hər zaman sevirəm yoganı, amma hal-hazırda bizi izləyən yüzlərlə, minlərlə insanlar var. Bax, ev şəraitindəmi, yəni sizin bir mütəxəssis kimi nə məsləhətləriniz var ki, xanım qan dövranı durğunluğunu aradan götürsün, gözəl olsun. Mən hər zaman deyirəm, bütün xanımlar, bütün insanlar xoşbəxt olsunlar, harmoniyada olsunlar və gözəl olsunlar və sağlam olsunlar. Çox gözəl vurğuladınız Şafa xanım. Bir insanın əgər başı ağrıyırsa, boynu ağrıyırsa, həmən onun sifətində o mimikanı biz görürük ki, yəni burada nəsə bir problem var. Bəli. Ona görə də, yəni xanımlarımıza tövsiyəmiz budur ki, boş vaxtlarını telefonla keçirməsinlər. Əgər görsələr ki, nəsə bir narahatçılıq var boynunda, başında, yəni bir 10 dəqiqə, 15 dəqiqə biz göstərən hərəkətləri eləsələr, burada nə boyun ağrısı olacaq, nə baş ağrısı olacaq. Yeri gəlmişkən, bugün istəyirəm elə veriliş boyunca, istəyirəm Maral xanım o metodika, o texnikaları göstərsin ki, əziz xanımlar, mən buradan bir daha vurğulamaq istəyirəm. Bəzi insanlar deyir ki, mənim vaxtım yoxdur, üzümə qulluq eləmək. Bəzi insanlar deyir ki, mənim vaxtım yoxdur, bədənimə qulluq eləmək. Bəzi insanlar deyir ki, mənim vaxtım yoxdur, sağlıqlı yemək, pişirmək. Amma mən hər zaman deyirəm, insanın istəyi olanda insan hər şeyi əldə edə bilər. Elə yetər ki, gündə 15 dəqiqə, 20 dəqiqə yolda gedirsiniz. Bir taksidə mi gedirsiniz? Evdə bir boşluğunuz var. Çox gözəl Maral xanım vurğuladı. Telefona baxmaq əvəzinə o idmanı özünüz üçün edin. Xanımlarda nəsə bir problem olanda tez qaçıb dərmandan istifadə eləməsinlər. Sağlamlıq təkcə dərmanla deyil, sağlam qidalanma ilə, sağlam düşüncə ilə və hərəkətlə də mümkündür. Mənim deməyim budur. Çox gözəl. Düzgün vurğuluyursunuz, bəli. Çünki bədəndə, üzr istəyirəm, bütün qan dövranı bərpa olanda bu bədənin ümumiyyətlə əzələlərin limfa drenajı deməkdir və detoksikasiya deməkdir. Ona görə biz bədənimizdən şlakları atırıq və özümüzü daha gümrah, daha cavan, daha gözəl hiss edirik. Bir məqamı da vurğulamaq istəyirəm, bir mütəxəssis, həkim, dietolog kimi. Biz düşünürük ki, qan dövranı bərpa olmaq üçün, qan dövranı işləmək üçün bizim bədənimizdə ürək nasos bir rolundadır. Amma limfatik sisteminin nasosu yoxdur. O yalnız klapan sistemindən çalışır və o klapan sistemini çalışdırmaq üçün biz hər zaman hərəkət etməliyik. İstəyər ayaq hərəkətləri, istəyər yürüyüş, istəyər qaçış, istər üzgüçülük, istəyər yoga, istəyər pilates, istəyər rəqs, fərqi yoxdur. Hər hansı bir hərəkət, limfa drenajı çox gözəl Nurlan xanım vuruladı, xatırlatdı mənə. Limfa drenaj bizim cavanlaşmağımızın ən birinci üsuludur. İstəyər üzün limfa drenajı, istəyər bədəni, istəyər daxili üzvlərini. Ona görə bu çox önəmli bir məqamdır və mən istəyərdim ki, hər xanım, hər bəy buna diqqət etsin. Hətta onu da vurğulamaq istəyirəm ki, mənim əzizlərim, mən buradan bütün tamaşaçılarıma təşəkkür etmək istəyirəm. Çünki mən bizim bu sual-cavab rubrikamızı izləyirəm və baxıram ki, bizi cavanlar, yaşlılar, bəylər, xanımlar mütəmadi izləyirlər, hətta hədiyyələr də qazanırlar. Odur ki, hər bir bizə buradan dərin təşəkkürümü bildirirəm. Təşəkkür edirəm ki, varsınız, təşəkkür edirəm ki, sevirsiniz, təşəkkür edirəm ki, bizi iləsiniz. Necə ki, Gülistan xanımın birazdan o ifası olacaq. Təşəkkür, doğrudan da təşəkkür çox önəmlidir. İnsan durarkən də təşəkkür etməlidir, yatarkən də təşəkkür etməlidir. Bugünkü dəqiqəsinə, anına da təşəkkür etməlidir. Bəli. İnsan özünü sevməlidir. Birinci özünü sevməlidir. Özündən məmnun olmalıdır. İnsan özünü sevmirsə, ətrafı heç vaxt sevməyəcək onu. Bəli. İnsan birinci özgüvəni olmalıdır, özünə inanmalıdır və ətrafdakılara pozitiv enerji ötürməlidir. Yeri gəlmişkən, reklamlara keçməmişdən öncə istəyirəm sual-cavab rubrikamızın qaliblərini elan edək, sonra isə reklamlarımıza keçid alaq.
Mənim əzizlərim, hər zaman olduğu kimi Şəfalı Həyat verilişimizin sual-cavab rubrikası davam edir və bugün də sual-cavablarımıza düzgün və tez cavab verən insanlarımız, qonaqlarımız var. Hansılar ki, bugün bizim qaliblərimizdir. İstəyirəm birinci qaliblə başlayaq. Xanımdır. Buyurun, buyurun. Salam, xoş gördük. Adınız, soyadınız? Ləman Talbova. Siz bizi hardan izlədiniz? Mən əslində sizin Instagram səhifənizdən izləyirdim. Sadəcə sonra televizorda gördüm belə bir yarışma olduğunu və Bəli. yazdım. Və neçə yaşınız var? 17. 17 yaşlı Ləman xanım bugün bizim qalibimiz elan olundu və sual nə edir? Ölkəmizdə ən çox tanınan və istifadə olunan şəkərsiz şirniyyat hansıdır? Bugün sponsorumuzdan sizə hədiyyələr olacaq. İstəyirəm onu da nəzərinizə çatdırım ki, baxın, müxtəlif piçenyalar, vaflilər, konfetlər, şokoladlar o qədərdir ki, maşallah, maşallah. Bugün studiyamızın növbəti bir qonağı var. Buyurun. Xoş gördük. Özünüzü təqdim ediniz. Fərid. Soyadınız? Xıdırlı, Fərid Xıdırlı. Bizi hardan izlədiniz? Sizi Necə? televiziyadan izləyirdim, sonradan da Instagramdan başladım izləməyə. Ay maşallah. Və sual nə edir? Hansı ağardıcı məhsullar daha çox zürarla zəngindir? Hansıdır? Qatıq və pendir. Tərkibində Ay daha çox zürarlar var. Görürsünüz, bəylərimiz nə qədər maariflənir. Deməli, Şəfalı Həyat verilişin doğrudan da faydası var. Çünki biz insanları biraz da daha çox maarifləndirik və düzgün şəfalı yola istiqamətləndirik. Fərid bəy, sizə uğurlar arzu edirəm. Çox sağ olun, Siz bugün təşəkkür bizim edirəm. qalibimiz elan olundunuz və sizə bizim sponsorumuzdan hədiyyələr. Çox sağ olun. İstəyirəm deyim, baxın, maraqlı, yəqin ki, bunları istifadə edirsiniz. Mozzarella İstifadə edirik, bəli. pendiri, qaymaq, feta pendiri, kəsmi, çanaq pendiri, Çox sağ motal olun. pendiri. Maşallah, xama hər bir şeydən belə də əli dolu gedirsiniz. Minnətdaram, təşəkkür Sizi edirəm. Hər təbrik zaman edirəm. sevilirsiniz, izləyirik sizləri. Çox sağ. Hər zaman da izləməkdə olun. Təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Bizim Şəfalı Həyat verilişimizin sual-cavab rubrikasını necə maraqla istəyər bəylər, istəyər cavan nəsil, istəyər yaşlı nəsil necə də izləyir. Odur ki, izləməkdə olun. Siz də bizim Şəfalı Həyat verilişimizin qalibi olun. Verilişimizin baş sponsoru Azərsudə təşəkkür edirəm. Mənim əzizlərim, siz də sağlıqlı, təbii, orqanik, keyfiyyətli qidalanmaq istəyirsinizsə, rahatlıqla Azərsudun bütün məhsullarından istifadə edə bilərsiniz. Baxın, insan var ki, deyir ki, mən pəhrizdəyim, kərə yağı olmaz. Elə mən deyirəm ki, bütün insanlar kərə yağı gündə 30-40 qram yeməlidirlər. Əks halda qarmalar disfunksiya olacaq. Pendir nə edir? Bizim əhval-ruhiyyəmizi artırır, triptofanı artırır, gözəl bizə əhval-ruhiyyə verir və təbii ki, bizi tox tutur. Odur ki, səhər süfrənizi Azərsudu məhsullarından açın, dadlı, faydalı qidalanın, hər zaman formada qalın. Kimlə? Elə Azərsudla. Təbii dad, təbii ki, öz fermamızdan. Verilişimizin baş sponsoru Diabloya dərin təşəkkürümü bildirmək istəyirəm. Mənim əzizlərim, əgər sizdə şirniyyat istəyi varsa və fikirləşirsiniz ki, hansı şirniyyatdan istifadə edim ki, kilo almayayım, gözəl formada olun, o zaman rahatlıqla, mən sizin həkim diyetolog Şəfa Yadigarova bunu rahatlıqla, güvənlə deyirəm ki, Diablonun bütün məhsullarından istifadə edə bilərsiniz. İstəyər vaflilərindən, istəyər konfetlərindən, istəyər şokoladlarından, istəyər kurabiyələrindən, yəni hər biri çox dadlıdır. Şəkər qəti şəkildə yoxdur. Tərkibində yalnız stevia əvəz edicisidir və onu da nəzərinizə çatdırım ki, bu şirniyyatlardan həm şəkəri diabetdən əziyyət çəkən insanlar istifadə edə bilər. Tərkibi 100%li keyfiyyətlidir. Odur ki, güvənlə, rahatlıqla deyirəm, hər birimiz kim ki şirniyyat sevənlər varsa, rahatlıqla Diablonun məhsullarından istifadə edə bilərsiniz. Verilişimizin baş sponsoru Evita Gözəllik Mərkəzinə dərin təşəkkürümü bildirmək istəyirəm. Mənim əzizlərim, xanımlar, əgər gözəl formada olmaq istəyirsinizsə, gözəl görünmək istəyirsinizsə, birbaşa siz də elə Evita Gözəllik Mərkəzinə baş çəkin. Evita Gözəllik Mərkəzində istəyər make-up, istəyər saç düzümü, istəyər gözəl bir formada qalmaq istəyirsiniz, spa, masaj, tay masajı, idman. Odur ki, mənim əzizlərim, siz də Evita Gözəllik Mərkəzinə gedin, gözəlliyinizə biraz da gözəllik qatın. Komandaları peşəkar söz ola bilməz. Nəzərinizə çatdırım ki, Evita Gözəllik Mərkəzində Bialine Jatonun bütün məhsulları satışdadır. Və bugün Bialine Jaton lifting kremi haqqında danışmaq istəyirəm. Çox möhtəşəm lifting effekti verir. Dəridə olan bütün məsamələri yığır, dərini yığır, göz altı qırışları aradan götürür və çox gözəl bir formada olursunuz. Bir dəfə edəndən sonra artıq gözəl bir nəticə alırsınız. Odur ki, mənim əzizlərim, gözəl formada qalmaq üçün Evita Gözəllik Mərkəzinə müraciət edin.
Azərsüd Evita Gözəllik Mərkəzi, Diablonun baş sponsorluğu, Biolayan Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobilyanın sponsorluğu ilə şəfalı həyat davam edəcək. Azərsüd Evita Gözəllik Mərkəzi, Diablonun baş sponsorluğu, Biolayan Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobilyanın sponsorluğu ilə şəfalı həyat davam edir. Mənim əzizlərim, əgər mən mətbəxdəyəmsə, deməli faydalı məsləhətim də sizinlədir. Bir günə 2 kilodan azad edən, sizi bədəninizdə ödəmləri aparan, sizi gözəl formada saxlayan, cavanlaşdıran, fit edən və arıqladan smuzini bugün sizinlə paylaşacağım. Çox sadə, çox rahat bir smuzidir. Hər zaman deyirəm ki, mövsüm nədirsə, çalışaq o mövsümdə olan meyvə, tərəvəzlərdən istifadə edək. Nəyə görə bugün çiyələkdən istifadə edirəm? Çünki çiyələyin glikemik indeksi çox aşağıdır. Amma biz bundan elə öncə istəyirəm laktozsuz südlə edin bu smuzini. Çünki laktozsuz südlə bunu edirsiniz səhər. Əsasən də səhər edirsiniz və özünüzü həm gümrah hiss edəcəksiniz, həm rahat hiss edəcəksiniz. Bu qədər. Yəni zövqünüzə uyğun, ola bilər ki, məsələn, ailədə çox adam var, biraz da çox edə bilərsiniz. Amma mən istəyirəm bugün qonaqlarımıza da edim. Laktozsuz süddən götürürsünüz. Biraz əlavə su da əlavə edirsiniz. Amma bundan öncə mən məsləhət görərdim ki, baxın, chia toxumunu 2 çay qaşığı chia toxumunu bunun üzərinə də biraz su əlavə edirik. Biraz şişir. Bir 5 dəqiqə saxlayırıq, qarışdırırıq. O şişənə kimi bizim smuzimizi də hazırlayacaq. Bunu da əlavə edəcəyik. İstəyirəm çiyələklərimizi əlavə edim bunun üzərinə. Və nəyə görə çiyələyi əlavə edirəm? Çünki çiyələk bundan öncə də vurğuladım. Həm mövsümüdür, həm glikemik indeksi aşağıdır və kimlər ki o şirniyyata yox deyə bilmirlər. Daha çox belə deyək də səhər tezdən dururlar, deyirlər ki, mən nə yeyim, amma həm vaxtım az geçsin, həm dadlı olsun, həm məni tox tutsun, həm də arıqlatsın. Elə bir smuzi varmı? Bəli, var. Səhər durursunuz, az vaxt sərf edirsiniz, tox tutursunuz və tox qalırsınız və təbii ki, formada qalaraq artıq kilolardan da azad olursunuz. Demək, çiyələkləri təmizlədik, əlavə etdik. Bunun üzərinə yarım çay qaşığı darçın tozu əlavə edəcəyik. Burada öncədən ıslatdığımız chia toxumu cəmi 5-10 dəqiqə qaldıqda artıq şişir. Görürsünüz, belə. Həm bağırsağı yaxşı çalışdırır, mədədə şişərək tox tutur və çox rahatdır, vaxt az sərf olunur və hər bir məhsulda var. Artıq smuzimiz hazırdır. Möhtəşəm smuzi bir günə 2 kilodan sizi azad edir, tox tutur, az vaxt sərf edirsiniz və təbii ki, evinizdə, təbii ki, hər birimizdə evinizdə var. Bəh. İndi bunları da efirdən sonra qonaqlarımıza təqdim edəcəm. Odur ki, Nurlana xanım, bugünkü o sirli smuzini sizlə paylaşıram. Bizim bu günləri arıqladan, bizi fit formada saxlayan, az vaxt sərf edən, içirsiniz və tox qalırsınız və kilolardan azad olursunuz. Cəmi bir günə 2 kilodan siz də azad olmaq istəyirsinizsə, bizim belə möhtəşəm smuzimizdən siz də yararlana bilərsiniz. Nuş olsun. Yeri gəlmişkən bundan öncə vurğuladım ki, müəyyən hərəkətlər, yoga hərəkətlər var ki, bizim boyun ağrılarımızı aradan götürür. Elə Maral xanımdan bundan öncə xahiş elədim ki, canlı bizim tamaşaçılarımıza göstərsin və hər bir biz hal-hazırda kimdə ki boyun nahiyədə ağrılar, ağırlıq varsa, siz də elə bizə baxarkən siz də bu sadə hərəkətləri bir neçə dəqiqə edirsiniz. Bu dərmansız, iynəsiz bu ağrılardan azad olursunuz. Buyurun Maral xanım. Çox sağ olun Şəfa xanım. Birinci əllərimizi şatqarma. Ən sadə üsulları deyirəm. Yəni bunu hər kəs edə biləcəyi bir məşqdir. Nəfəs aldıq, qolumuzu yuxarıya doğru dartırıq qolumuzu yuxarıya doğru, disrəklər bükülməsin. Və önə doğru qaytardıq, biləklərimizi çeviririk.
dartırıq çiyinlərimizi. Aha, gövdə qalır yerdə. Aha, getdik. Bir də çevirdik. Son. Dartırıq Bunu yuxarı. 3 dəfə edirik. Aha, bunu 3 dəfə eləyirik. Yəni ev şəraitində eləyənlər 5 dəfə, 6 dəfə eləyə bilərlər rahat şəkildə. Aha. Bir daha izah edə bilərsiniz hərəkəti. Burada nədir önəmli? Burada çiyinlər. Burada çiyinlər dairəvi şəkildə hərəkət eləyir və qan dövranını yaxşılaşdırır. Əllərimizi aşağı salırıq. Bu ikinci hərəkətdir. Aha, bu ikinci hərəkət. Əllərimizi aşağı salırıq, çiyinləri qulağa doğru qaldırırıq yuxarı. Aha. Bunu ayaq üstə duranda eləmək olar? Olar, əlbəttə olar. Onda mən ayaq üstə Nəfəs duranda aldıq. Nəfəsi buraxırıq. Buraxanda çiyinlər aşağıya doğru. Aha, nəfəs aldıq. Nəfəsi verərkən çiyinlər aşağıya doğru və dairəvi hərəkət. Aha, dairəvi hərəkət. Aha, 5 dəfə arxaya doğru, 5 dəfə önə doğru. Aha. Bu nə edir? Qan dövranı bərpa edir, ağrıları aradan götürür. Bəli, bəli, əsəbləri sakitləşdirir. İndi baxırsan, düz baxırsan, boynunu saat əqrəbi istiqamətində fırladırıq. Mən də eləyim. Yavaş, yavaş. Aha, 5 dəfə sağ, 5 dəfə sol. Çox asan hərəkətlərdir. Çox asan hərəkət, hər kəsin edə biləcəyi. Yəni, hətta mən efirdə bunu edirəm. Başınızı önə doğru, çənəmizi sıxırıq və arxaya doğru. Önə doğru. Düşünürəm ki, çox sadə hərəkətlərdir. Əziz xanımlar, əziz bəylər, siz də bunu edə bilərsiniz. Hətta ağrımayan insanlar da bunu edə bilərlər. Edə bilər. Bəli. Əlini yuxarı, aha, disrəkdən qatladın. Bu, digər əlindən bədəni çevirmədən disrəyini arxaya doğru dartırıq. Bu, çiyində olan gərginliyi aradan qaldırır. Digər əlimizi Burada necə 5 hərəkətdir? Hər hərəkəti 5-5 təkrar eləsələr daha yaxşı olar. Cəmi 5 hərəkəti edirsiniz 5 dəfə. Səhər bizi gün orta arkada açırsınız və çox rahat olursunuz. Disrəklərini öndə birləşdirdik və arxaya doğru genişləndiririk. Öndə birləşdirdik və arxaya doğru genişləndirdik. Bu qədər çox sadə, çox rahat, hər kəs edə biləcək hərəkətlər. Hətta buna ayaq üstə olmadan da, yəni oturaq vəziyyət, kim ki kiloludur, oturaq vəziyyətdə edə bilər, kim ki istəyir, ayaq üstə də edə bilər. Bunlar çox gözəl hərəkətlərdir. Yəni bunu eləyəndə bütün xanımlar, yəni məşq zamanı edirəm, hamısı çox razılıqla, məmnunluqla edirlər. Çox sağ olun Maral xanım, çox sağ olun ki, belə faydalı məsləhət bizi paylaşdınız. Sizə də təşəkkür edirəm. Bugün bizə köməklik etdiniz. Sağ olun Nəcib. Və buyurun əyləşin və verişimiz davam edir. Sizin də əllərinizdə bu hərəkətlərdir. Necə ki, biz bu hərəkətləri elədik, siz də o seyirli əllərinizlə o hərəkətləri edirsiniz. Mən hər zaman deyirəm ki, üz belə bir göstəricidir ki, insanın üzü hər şeyi göstərir. Bir insanı tanımaq istəyirsənsə, iç dünyasını, həyat, ailə vəziyyətini, hər bir şey görmək istəyirsən, üzündə olan qırışlardan, mimikadan sən bilə bilərsən ki, o hansı həyatı yaşayır. Mimika özünü bildirir. Təbəssüm bizim həyat tərzimiz olmalıdır. Təbəssüm bizim üzümüzün göstəricisidir. Xanım gülürsə, artıq o xoşbəxtliyi özündən insanlara saçır. Mənlə razısınız? Razıyam. Hətta bizim o çox gözəl milli musiqimiz, mahnımız yadıma düşdü. Deyir, heyif o insana ki, qaş qabaqlıdır, nə gözəl yaraşır insana gülmək. Ay, nə gözəl. Eli geri gəlmişkən, bu gülüşlə də indi istəyirəm bizim, bilirsiniz ki, Şəfalı Həyat klubumuz var. Və hər zaman biz rayonlarımıza, müxtəlif bölgələrimizə turlar edirik. Oradakı insanları və buradakı özümüzlə apardığımız insanları sağlam həyata təbliğ edirik, şəfalandırırıq, şəfalı həyat təbliğ edirik. Hətta Maral xanım da bizim turlarımızda dəfələrlə iştirak edib. Orada idman olur, yoga olur, sağlam qidalanma, əyləncələr, oyunlar, təbii ki, seminarlar və sponsorlarımızdan da çoxlu hədiyyələr də qazanırıq. Və indi isə keçid almaq istəyirəm bizim Şəfalı Həyat turumuza.
Mənim əzizlərim, yenə də növbəti Şəfalı Həyat turumuz davam edir. Bu dəfə də Naftalan rayonuna gedirik. Rayonlarda bu turları etməyimizin bir məqsədi var ki, biz sağlıqlı düşünən, sağlam qidalanan və sağlam insanları bir arama yığaraq onlara sağlam həyatı daha da təbliğ edirik. Və bugün bundan öncə də dedim, istəyərəm onu bir daha da elə bir efir vasitəsilə də vurğulayım ki, biz hərəmin burada əsas xanımlardır və hər xanım bir evdir. Hər evdə evlad var, ailə var, yoldaşımız var və bizim bugün sağlam qidalanmamız, sağlam düşüncəmiz, sağlam əqidəmiz, sağlam olmağımız bizim bütün ətrafımıza müsbət təsir göstərir. Bəzi insanlar var ki, bizim turlardan sonra ailə quranlar, kilo verənlər, hər hansı bir illərcə etmək istədiyi hansısa bir projelerini bizim turdan sonra edənlər. Burada da çox insanlar var, hətta deyəcəkləri də çoxdur hər birinin. Biz bu gün yenə növbəti Şəfalı tur layihəmizə davam edirik. Şəfa xanım, sizə təşəkkür edirik. Bu gün yenə əməkdaşlığımız gözəl baş tutdu və burada xanımlarımızı yenə Şəfalı həyatla Azirsüd olaraq dəstəkləməkdəyik. Azirsüd məhsulları bildiyiniz kimi süd və süd məhsulları markasıdır. Süd məhsulları insan həyatında, sağlığında çox mühüm bir yer tutur. Ona görə də biz məhz bu günlərim yenə də sağlıq mövzusunda Şəfa xanıma dəstək olduq. Hər zaman onun yanındayıq. Belə layihələrdə iştirak etdiyimiz üçün çox fəxr edirik ki, hər zaman insanları sağlıqlı olmağa təşviq etməyə çalışırıq. Doğrudan Şəfalı tur insanları şəfalandırır. Elə birincisi məndən başlayaq Şəfa xanım. 20 ildə işdə olmağıma baxmayaraq, mən heç bir sosial şəbəkəyə çıxmamışdım, heç bir efirə çıxmamışdım. Şəfalı həyat elə ən birinci məni dəyişdirdi ki, efirə çıxartdı. Bəli, Maral xanım hər zaman deyir ki, siz mənim həyatımı dəyişdiniz, mən yox. Şəfalı həyat doğrudan da insanların həyatını dəyişir, insanların arzularına çatmağa köməklik edirik və çox gözəl
vurğuladınız bundan öncəki sizin həyatınızı dəyişdi. Siz 20 ildir bu işləyirdiniz, işinizin də peşəkarısınız. Onu da vurğulamaq istəyirəm ki, bəzi insanlar düşünər ki, yoga hərəkətlər cəmi 1-5-3 hərəkətdir. Təbii ki, hər problemlə bağlı müxtəlif yoga terapiyalar var, yoga hərəkətlər var. Hətta bir tənəffüs belə, düzgün tənəffüs idmanı insanı doğrudan da sağalda bilər, insanın qan dövranını bərpa edə bilər, insanı gözəlləşdirə bilər. Sinir sistemini aktivləşdirir, qan dövranını asanlaşdırır. Yəni nəfəslə hər şey, yəni insan tam deyə bilmərik, şəfasını tapır. Nurlan xanım, inşallah Allah qismət eləyər, siz də bizim növbəti şəfalı həyat turumuzda iştirak edəsiniz. Sevə. Bəli, çünki siz də xanımlarla işləyirsiniz və xanımlara o gözəlləşmənin bir üsulunu, özünüzün o metodikasını onların üzərində də bir istifadə edərik. Və inşallah, əlbəttə, sevə-sevə qoşularam Şəfa xanım. Ümumiyyətlə, mən pasiyentlərimdən də eşidirəm. Həqiqətən, bunu dəfələrlə demişəm, şəfalı həyat verilişi çox baxımlıdır. Bu verilişə baxırlar, bu verilişin konseptini bəyənirlər. Çox savadlı bir şəkildə qurulur bu veriliş. Daha çox burada bilgilər verirsiniz hər sahədə. Yəni insana faydalı olan məsləhətlər verirsiniz. Buna görə həqiqətən təşəkkür edirik biz də öz növbəmizdə. Və dəfələrlə sizin efirdə olmaq mənə çox xoş olub. Ümumiyyətlə mən xanımlardan işləyirəm. Mən xanımları sevirəm. Hər xanımın bir simasında öz dəsti xəttim, imzam var və o parlaq dəri, təbii yolla ki, xanımları gözəlləşdirirəm. Bu mənə günbəgün stimul verir. Məsələn, bir çox xanımlar deyir ki, biz botoks eləmək istəmirik Nurlan xanım, qırışlarımız açılsın, mimikamız itməsin. Ümumiyyətlə, kosmetologiya dünyasında bir çox məqamlar var ki, həqiqətən belə inqilab yaradırlar da. Günbəgün nəyinsə alternativi, günbəgün nəyinsə mükəmməl olanı daha çox qabardılır və dediyim kimi, son illərdə xanımlar ümumiyyətlə sunilikdən qaçır. Yəni bu iynə, dolğu, botoksdan mənə elə gəlir ki, axır ki, gəlirlər haqqın yoluna və mən buradan çağırış eləmək istəyirəm ki, dəyərli xanımlar, nümunə siz olun. Nümunə siz olun ki, sizin də ətrafınız sizə baxıb, siz seçən yolu seçsinlər. Çünki siz vurğuladığınız kimi gözəl dəri, parlaq dəri bu insanın, xanımın əminliyini yaradır. Əlbəttə, indi demirəm, elə bir məclislər olur, xeyir işlər olur, biz makiyajdan istifadə edirik, amma o da light şəklində olsa daha yaxşıdır. Yəni, yüngül şəkildə olsa daha yaxşıdır. Maral xanım, yeri gəlmişkən bugün doğrudan da çox maraqlı bir mövzu oldu. Hər xanıma maraqlıdır. İstəyər burada gözəlliyi, istəyər bədən şəkilləndirmək, istəyər insanın hormonal fonunu. Biraz da istəyərdim toxunaq ki, yoga terapiya və idman necə bizim hormonlarımıza təsir göstərir. Təbii ki, mən bir mütəxəssis kimi hər zaman deyirəm ki, idman edərkən bizim bədənimizdə bizim xoşbəxtlik hormonlarımız sintez olur. Burada istəyər serotonin, istəyər dopamin, istəyər endorfin. Şəfa xanım, düz qeyd edirsiniz. Yoga zamanı kortizolun səviyyəsi azalır, parasimpatik sinir sistemi aktivləşir. Yəni buna görə də insanlarda enerji axını var. Enerji axını onun sifətlərində, onların simasında görsənir o. Nurlana xanımın sözünə qüvvət. Yəni mən də təbii ki, xanımlarla işləyirəm. Onların sifətində o məmnunluğu görəndə mənim özümə belə xoş təsir eləyir. Hamı gəlir, minnətdarlığını bildirir ki, Maral xanım, nə yaxşı sizi tanımışıq, nə yaxşı sizin mərkəzi tanımışıq. Yəni burada bu gözəl ab-hava, bu gələnə diqqət, hamıya hörmət, yəni düzgün yanaşma, seçim, hərənin öz bədənin quruluşuna aid yönəltmə var da, yanaşma var ki, siz bununla məşğul olsanız daha yaxşı olar, bununla məşğul olsanız daha yaxşı olar. Məsələn, elə bir insan gəlir ki, baxırsan ki, necə deyim, mərkəz sinir sistemində problem var, problemli insandır. Yəni, onu yoqaya yönəldirəm. Məsələn, elə insan gəlir ki, deyir, bədən forması, onu pilatesə yönəldirəm. Bugünkü make-upma və saç düzümə görə Evita Gözəllik Mərkəzinə təşəkkür edirəm. Başda da make-upma görə Şəhla xanıma və saçma görə Günay xanıma dərin təşəkkürümü bildirmək istəyirəm. Bugün belə gözəl studiyamızda, komfortda oturduq, gözəl-gözəl söhbətlər elədik, ifalara qulaq astıq. Elə buradan Nur Mobiliya dərin təşəkkürümü bildirmək istəyirəm. Başda da Rəşad bəy, Nurlan xanım, təşəkkür edirəm. Bugün qonağımız oldunuz, gözəl-gözəl söhbətlər bizə görə minnətdaram. Siz sağ olun. Çox sağ olun. Maral xanım, sizə təşəkkür edirəm.
gözəl, maraqlı, belə deyək də, qadınları Nurlan xanım üzünü gözəlləşdirir, siz də bədənini gözəlləşdirirsiniz. Amma mənim əzizim Gülüstan xanım insanın ruhunu gözəlləşdirir. Gülüstan xanım, sizə dərin təşəkkürümü bildirirəm. Bilirəm ki, bugün çox gərgin bir qrafikdaydınız. Amma ona baxmayaraq bugün gəldiniz, məni təbrik etdiniz. Gözəl ifanızla, musiqinizlə, gözəl simanızla sizi çox sevirik. Çox minnətdaram. Və sizə təşəkkür edirəm ki, bugün bizimlə bərabər oldunuz. Çox xoşdur. Amma hədiyyələrim var. Mən istəyirəm hədiyyələrimi təqdim edim. Bugün sponsorlarımızdan hədiyyələrimiz olacaq. Şəkərsiz, glutensiz şirniyyatları təqdim edim. Xüsusən də Gülüstan xanım pəhrizdədir, şəffaf həyatdan qidalanırdı. Çox sağ olun, təşəkkür Baxa edirəm. bilərsiniz nələrdir? Çox gözəldir. Sizə də. Nədirsə çox Nurlan qəşəngdir. xanım, buyurun. Təşəkkür edirik. Yoxlayarıq, dadarıq. Bir göstərin bir neçəsini. Burada baxın. Belə bir şirniyyatlardır, şokoladlardır. Hətta. Hamısı şəkərsiz, unsuz, Hətta, vafli, nə piçenya. gözəldir. Yəni bunlardan siz də yararlana bilərsiniz. Çox sağ olun. Hədiyyənizə görə. Amma bununla hədiyyəmiz bitmir. Bizim digər sponsorumuzdan da hədiyyəmiz olacaq qonaqlarımıza. Ay maşallah, görürsünüz nə maraqlıdır. Həmi hədiyyə alırsınız, həmi gözəl söhbətlər. Çox təşəkkürlər. Buyurun. Çox təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. İndi isə istəyirəm bizim gözəl Gülüstan xanımın o gözəl ifası ilə təşəkkür ifası ilə də verişimizi sona çataq. Təşəkkür edirəm mənim əzizlərim ki, bizimləsiniz. Təşəkkür edirəm qonaqlarıma və təşəkkür edirəm buradan bizi bütün izləyən tamaşaçılarımıza. Çox sağ olun. Dəvətiniz üçün də Çox sağ olun Gülüstan təşəkkürlər. xanım. Bizi bizdən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yarı düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək, sevməkdən gözəldir, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. İnanmaqdır səhvimiz, zəiflikdir əhdimiz. Biz elə bildik birincidir şərəfimiz. Bizi bizdən eşq acılarımızdır, saxta və yalan baş tacılarımızdır. Az güldürüb çox ağladan adamlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizdən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yar düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək, sevməkdən gözəldir, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. İnanmaqdır səhvimiz, zəiflikdir əhdimiz. Biz elə bildik birincidir şərəfimiz. Bizi bizdən eşq acılarımızdır, saxta və yalan baş tacılarımızdır. Az güldürüb çox ağladan adamlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizdən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yar düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizdən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yarı düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizdən eşq acılarımızdır, saxta və yalan baş tacılarımızdır. Az güldürüb çox ağladan adamlarımızdır. Bizdən onlara bir təşəkkür.
Azərsüd, Evita Gözəllik Mərkəzi, Diablonun baş sponsorluğu, Bioline Jato kosmetik vasitələrinin xüsusi sponsorluğu, Nur Mobiliyanın sponsorluğu ilə şəfalı həyata baxdınız.